Location klubunda baş veren partlayışda yaralanan model Merlinə ağır itki yüz verib. Modelin atası azad kişi uzun sürən xərçəng xəstəliyindən sonra 60 yaşında vəfat edib. Mənim üçün çox ağır gündü, dünyam qaraldı, atamı itirdim. Qeyd edək ki, Merlin Lentaza müsahibəsində atasının xəstə olması barədə danışmışdı. Partlayış baş verəndən sonra ayılanda şükür etdim ki, sağ qalmışam, çünki atam xərçəng xəstəsidir. Mənim ölüm xəbərimi eşidib ölə bilərdi, müalicə olunur. Ümid Allahadır.